Hoş gördük, dəyərli Azad Söz izləyiciləri. Aba medianın rəhbəri Teymun Əminbəyli ilə birgə Azərbaycanda son baş verən hadisələri müzakirə edəcəyik. Qəbələ rayonunda dünənlər baş verən hadisələr artıq Gədəbəyi xatırladır. Gədəbəydə insanlar necə etiraza çıxmışdursa, Qəbələdə artıq gözlənir. İrəlləyən yaxın saatda bu haqqda danışacağıq və Qəbələdən ən son məlumatları verəcəyik. İnsanlar üsyan həddindədir. Prezidentin köməkçisi Kəram Həsanovun e, indi e, ən yaxın qohumudur. E, Bacısının həyat yoldaşı polis rəisinə qarşı artıq insanlar ayaqlanma e, ərəfəsindədir. Orada Qəbələdə polislər insanları döymüşdülər. 12 yaşlı uşağı Ən son nələr var, nələr gözlənilir, hamısını danışacağıq və xəbər verəcəyik. Ə, mən Əminbəy Teymur bəy bə sizi salamlayıram. Sağ olun, mən də sizi salamlayıram, izləyicilərimi salamlayıram. Poş gördük. Dəyərli həmvətənlər, mən dünənləri bu YouTube-a bu videonu qısa olaraq nə qədər 2 dəfə cəhd etdim göstərib göstərim, paylaşım, paylaşdım, baxmayaraq ki, olduğu kimi e, tam elə video kimi paylaşmadım, amma YouTube məhdudiyyət qoydu həmən e, videoya və onun çündə o videonu mən e, götürmək məcburiyyətində qaldım, amma yəqin ki, sizdə e, artıq o videonu görmüsünüz. Burada indi ekranda göstərmək istəmirəm ki, indi bizə yaxın 1 saat içərisində e, minlər izləyəcəkdi minlərs deyəcəkdir canlı yayımı daha çox insan qoşulacaqdı və bu videonun da silinməməsi üçün siz çoxalın bu videonu mən göstərə bilməyəcəm amma çoxunuz yəqin görmüsünüz mən qısa şəkilləri uzaqdan görsədim çünki bu burada döymə var təpichliyir. Uşağı təpəkdir. Bildiyiniz kimi YouTube e, uşaqla bağlı, uşaq məsələlərindən bağlı çox həssasdır. Yəni azaşırı və sair görüntülərini belə e, valideynin icazəsi, özünün icazəsi olmadan göstərmək olmur. Bu şəkildə Azərbaycanın hökumətinin troll şəbəkəsi də azad sözü bizim kanalları aşağıda startda dayanıblar ki, bir şikayət göndərsinlər. Və, amma söhbət yəqin ki, nədən gedir? ə bilənlər artıq insanların çoxu görübdür. Temur məndə te siz də yəqin görmüsünüz həmin videonu. 10 il əvvəl görüb, yəni bir videonu mən sadəcə səsinini və uzaqdan görüntüsünü göstərəcəm. Ə dəyərli dostlar, bax burada ıı, bax polis təpikləyir yerdə. Mən indi açıq göstərə bilmirəm videonu. Iı, bax bu söhbət bu videodan gedir. Polislər söyüş söyür, təpikləyir. Bax Ya yəni, bu burada, yəni mən indi tam açıq göstərə bilmirəm ki, trollar şikayət eləyə bilməsin bu canlı yayım. Çox önəmli canlı yayımdır. Canlı yayımın silinməsinə nail ola bilməsinlər. Amma söhbət nədən gedir, dəyərli dostlar? Qəbələdəvəndə gözlənilir. Deməli, Qəbələ rayon polis şöbəsindən deməli 4-5 nəfər avtomobillə də də avtomobillərlən tökülüşürlər və 2 nəfər evdəniz ağayıb onun e, və onun qardaşı e, Səxavət Ağayevi e, Vəhşidəsinə döyürlər. Burada 12 yaşlı Eldəniz Ağayevin oğlu atasının polislər tərəfindən döyüldüyünü görür və daş atır. Yəni necə ki Qəbələdə baş vermişdi, e, üzr istəyirəm, Gədəbəydə baş vermişdi, Söyrdülük kəndində baş vermişdi. Nənələrimiz daşa atdılar. Əllərinin nə yarar axı? Azərbaycan xalqının, zavallı millətimizin əlindən nə gəlir? deyillər ki, kimlərsa söyüş söyr, kimlərsa xarışda oturub acı danışır. Bu millətə siz qanud durursunuz. Nə etməlidirlər? Azərbaycanda kimin əlində daş olur, daş atır, ən son həddidə atasını sən döyürsən, yerlə sürüyürsən, bu da acığını daş atırsanlar. O daş atananı isə polislər tutur, polis normal qaydada onu tutup maşına soxa bilər, əlindən daşı ala bilər. Daş əli artıq yerdə sürünür adam, 12 yaşlı uşağı tutublar, təpihləyir. Yəni onu artıq zərəssizləşdirmisənsən, artıq aləmdə daş yoxdur, heç bir şey yoxdur. Bir dəfə bir daş atdığınınə görə qəzəlin nələnirdi? Çünki bunlar o qədər həyəsizləşiblər ki, çünki İlham Əliyev deyir ki, polisi kimsə cəzalandıra bilməz, Azərbaycanda polis cəzalanıb bilməz və bu səbəbdən də onlar harınıyıblar və 12 yaşlı uşağı döyürlər. Və son məlumat o oldu ki, Qəbələ rayon polis şöbəsindən tükürbədicil xəbərlər gəldi polislər tərəfindən döyülən uşağın atası Elnəniz Ağayev və əmisi Səxavət Ağayev polis şöbəsində ağla gəlməz işgəncələrə məruz qalıblar. Onlara qarşı cinayət işi açılıbdı iki nəfərə ki, sən niyə polisa söz demirsən? Daha sonra Qəbələ rayon polisləri tərəfindən döyülən 12 yaşlı uşağın vəziyyəti 2 saat əvvəl dünənərlə yazılan məlumatdır. Əvvəl kəskin pisləşibdi özünün, çünki polislər döyümüşdür. Görünür polis idarəsində və bu uşağa aşırı işgəncələr verilibdi. Bayılma, qusma və qızdırma ə, içindədir. Hazırda Qəbələ rayon xəstəxanasına təcili yardım maşını ilə xəstəxanaya aparılıbdı və xəstəxanada qalıbdır. Bu günün xəbərində isə deyilir ki, deməli polis rəhbərliyi xəstəxanaya baskın ediblər bu günləri hmm. Teymurbəy yeni məlumatlar bəli məndə o yoxdur. Xəstəxanaya baskın ediblər. 12 yaşlı uşaq var orada. Başqa adam yoxdur. Bir də anasıdır, hmm. qohumudur. Yəni o qadınlardan ibarət. Çünki artıq kişilər qorxurlar ki, ə, yəni kişilər tutulurlar da. Bir qadınlar deyirlər ki, biz övladımıza, 12 yaşlı uşağımıza sahib çıxğın. 12 yaşlı Dəniz Ağayevi xəstəxanadan zorla çıxarddılar. Hmm baş həkimə rəy yazdırıblar ki, uşağın müalicəyə həkim nəzarətinə ehtiyacı yoxdur. Bəli, bu mafiyadır bu. Üt mafiya deyil idi. Qəbələli idi. Sonra Dəniz Ağayevin atası və əmsi bu gün Qəbələ məhkəməsinin qarşısına çıxarılacaqdı və e, onlara cinayət işi açılıbdır. Məlumat verilib ki, Daxili İşlər Nazirliyinin çünki bunu gizlətmək olmaz axır, Təmirbəy, bunu gizlətmək olar. Bunu gizlətmək olmaz artıq. Bu vəhşilik bütün Azərbaycan görübdür. Məcbur daxili işlər nə açıqlama veribdi ki, güya bunlar sarhoş olublar. Güya bunlar sarhoş olublar, polislər də onların qarşısını alıbdı. Amma uşağı döyən e, isə vəzifədən uzaqlaşdırılıbdı. Adını da çəkmirlər kimindir. Və ifşa edələdə deyəndə bax bu adamı, falan kəsə falan kəs uşaq döydüyünə görə müvəssəfədən uzaqlaşdırılıbdı. Uzaqlaştırmayıblar da heç. Mən inanmıram ki, heç onu uzaqlaşdırıblar. Dəliləh və vətənlər, biz artıq baxmayaraq ki 6 dəqiqədə başlamışıq. YouTube-da bizi canlı olaraq 2000 nəfər izləyir. İzləyən hər bir nəfərdən xahiş edirəm, hər birinizdən xahiş edirəm bəyənmə düyməsini basın ki, bu video yayım daha çox insan izləsin, 5000-dən azından izləsin. Qəbələdən gələn son məlumatları bölüşəcəyik. Qəbələ rayon polis şöbəsinin rəisi, prezidentin köməkçisi Kəram Kəram Həsənovun görünür nəyidir? Həsənov, narkotik satdırır və indi Qəbələdən gələn xəbərləri paylaşacağam mən. İnsanlar üsyan həddindədirlər. İcra hakimiyyəti və ya polis idarəsinə hücum etməyi planlaşdırırlar. Yəni ə, insanlarda siz çıxış yolu buraxmamısınız, eh? Cənab bəy, izlədinisiz? Siz fikirlərinizi bölüşün, mən xəbərləri alım və izlədiklərinə görə şükran. <laughs> mən izlədim Tural bəy. Dünən izlədim, dünən mənə göndərmişdilər. Mən də istədim paylaşam, sonra YouTube-la bağlı problemlər olduğu üçün e, bu məsələni mən paylaşa bilmədim, amma e, bir çox dostlara göndərdik. Haqqında da bir az bir şeylər yazdık. Amma məsələ burasındadır ki, e, öz də bir kən şey xatırladım ki, həmin o kənd, Vandam kəndi, Polad Təşmov, milli qəhrəmanımız Polad Təşmovun yerli Polad Təşmovun kəndidir. Yəni o kənd e, Pola Təşmovç kimi insanlarla tanınır. Elə belə Vəndam kəndə elə belə şəhərdir. Yəni cəmiyyətə məğrur, ləyaqətli, vətənsevən, dövlətsevən, insanları sevən, yəni sevgili bir xalqdır, sevgili bir toplumdur. Mən orada çox dostlarım da var o kənddə. Məsələ burasındadır ki, uşağa qarşı bu hərəkəti eləmək artıq Allahsızlıqdır. Allahsızlığı bilmirsən, bunun adına nə qoyasan. Çünki mənim dilimdə həmin yarda uşaq var. Mən o uşağa hələ bu vaxta qədər əl qaldırmamışam. Üstünə birə qışqırmamışam. Çünki indidən uşaq travma yaşamamalı. 18 yaşsa, 18 yaşsa, 20 yaşsa ondan sonra baxarsan görsən özü də özü də uşaq, eee, uşağın atasına və əmisə qarşı olan bu hərəkətə re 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 reaksiya verməsi şərti refleksdir. Yəni orada elə bir şey yoxdur. İstənilən bir adam o reaksiyanı verir. Məsələn, mən ə, bir dəfə bir dostumla uşaqlıqda mənim yadıma gəlir. Bir dostumla 70-də o dostumu vurdular. Amma mən bilirdim ki, o 5-6 nəfərlə biz döyəcəklər. Mən eləndəki ağasının onu vuran, vuranı vurdum və biz də möhkəm döydük. Yəni ə, bu şərti refleks, bu istərsə də məsəl müttəbəq hərəkət eləməsə. Ona görə Azərbaycan polisinin bu hərəkəti eləməsi çox belə fəcəvi bir məsələdir, amma bir də normal məsələdir, troll deyə. Çox normal məsələdir. Çünki Azərbaycanda əgər bir ölkənin prezidenti dəyişdik. Mən her hansı bir e, göre görə polisi cezalandırmayacağım. Orada bundan da hala Allah atasına rahmet eylesin polislerin ki, vahşiləşmiyiblər, itə dönmüyiblər, yani onlar zəncirlənmiyiblər yani belə. Yani həqiqətən hey də bu selayetler verilmiş bir polis, elinde qanun, elinde silah, əlində e, dubinkası <laughs> her bir e, işi eləyə bilər, qarşısındakı isə dinmemek, dinmemek e, yani hakkı var. Dinme hakkı yoktu adamın. Çünkü seni mahvediyorlar ve sen de dinlebilmişsin, etiraz edilebilmişsin. Məsələn, qanun nədir? Qanun deyir ki, sənə qarşı hər, hər hansı qanunsuz hərəkət olunarsa və fiziki hər nə olarsa, sən özünü müdafiə etməlisən orada. İstər polis olsun, sizə kim olar olsun, qanunsuz po polisin qanunsuz tələblərinə tabe olmamalsan sən. Amma burada görünür, məsələn, eee, adi məsələdir. Məsələn, Rıza Səfərsoyun həbsindən biz görürük. Ona qədər olmuş bütün həbslərdən biz görürük. <coughs> məsələn, Rıza Səfərsoyun xanımı da gedir həkimə. Deyincə tram malmışam, bədənim ağrıyır, bəs döyülmüşəm, vurulmuşam belə rza səhəcə həbs olanda. Həkimlər polis döyüb, da? Həkim ha, deyir, hə, hə, həkim sual verir, "B kim döyüb?" deyir polis döyüb. Deyincə yox, deyən polis icazə verməsə mən sənə kağız verə bilmərəm. Nəhətdə deyə qədər polis icazə verməlidir. Kim icazə? Nədirsə sən olanı yaz. Ya yani, get polisdən icazə al özün bilərsən. O da götür o da polisa zəng edir, polisdən deyirlər, hə, yaz amma yüngül yaz. Yüngül yaz. Yəni O da yazıbtdir. Hər o halda o, polis o, idarə eliyir. Ramil Usubov, Vilayət Evazov cütlüyü idarə eliyir. Təbii ki, İlham Əliyev başında durubdur, amma yəni fövqəl-adə bir e, yəni müstəsna bir vəziyyətdə hər, hər şey edə bilərsiniz. Bu adam siyasətçi deyil. Sən bunu tutasan, deyəsən ki, bu İlham Əliyevin xoşda gələcəkdir ki heə bunu tutmuram çünki bu İlham Əliyevin ələyinə danışır. Hə, bu adam zavallı millətdir, Törək Büləyevinə aparmaq üçün adamdır. Talquşkada bazarda işləyəndir, avtotəmirdə işləyəndir. Sən nə bilərəm Gədəbək sakininidir. Bu insanlara sən zülm etməyin, sənin adı nədir? Yəni və bunu da prezident aparatı bilir. İndi Teymur bəy üzr istəyirəm, sözünüzü kəsdim mən. Bundan sonra bu ə, məlumatı bölüşəcəm. Yəni bu çox əhəmilidir. Prezident aparatında bu günləri təcili toplançı keçirilibdi. Prezident İlham Əliyevin tapşırığı ilə və toplantıya ə, ə, ətraflı sizdən sonra danışacağam mən rəhbərliyi Də edən ee Fuad Ələskərov oldu. Prezidentin hüquq mühafizə məsələləri üzrə köməkçi Fuad Ələskərov və dərhal prezidentə məruzə etmək üçün toplançı keçirilibdi. Kimlərdən təşkil olunubdu, nə-nə danışılıbdı, onlar haqqında danışacaq və Qəbələdən gələn ən son məlumatları bölüşəcək insanlar Üsena hazırlaşır. Üzr istiririm. Deməli, əsdəfurlar. Deməli, bəy, elə Azərbaycanın bütün qanunsuzluqların başa duran o Kəramdır, bir də o Fuad əla Sirov sto. Bunlar bu ikisinin rəhbərliyi ilə və onlar da Mütəvəddidor İlham Əliyevə hesabat verirlər ki, həbəs belə görməsən, deməsən, bunlar vəhşilik törədiblər, polislə qarşılanmadan İlham Əliyevdə çıxıb televizidə ağla gələn danışır. Məsələ bundan mənə zəng eləmişdilər o, o kənddə olan dostlarımdan biri. Dedi ki, bu iki qardaş ə, bir kafe işlədilər, balaca bir kafe işlədilər. Polislər digər bir onlardan haqq istəməyə, haqq alırmaqə və deyiblər ki, sabah gələcək, ya bu gün gələcək, ya nəminə vaxt gələcək. Həmin gün, həmin vaxt gəliblə və Onlar da həmin o uşağın döyülən uşağın doğum günü imiş. Uşağa yığışıblar doğum günü kəsməyə. Gəliblər ki, bəs doğum günü kəsidə bilirsən, bizim haqqımızı verə bilmirsən? Və onlar da təbii ki, içiblər da. İndi doğum günü kəsiləndə insanlar içirlər amma maşın sürmə məsələsi yoxdu qəti şəkildə. Maşınlar təmirdədir. Heç maşınlar nəcis vaxt təmirdədir. Yazılıqlar ilə taksi ilə zaddan bir tərəf başqalarına saxlayırlar belə şey eləmir. Yəni maşını təmir təmirə pul verə bilmək imkanları yoxdur. Yəni kafe işlədir, ona belə imkanları yoxdur. Yox, haqq hesab verməlisən. Və ondan sonra vururlar bu ikisini də döyüblər ki, siz sərhədsün başınıza bu oynasacayıq. Ondan sonra uşağa da bu daşı atması verir. Görürsüz nə yazırlar? Deyir ki, uşaq ıı, maşını və polislərə zərər yetirmək istəyib. Məqsəd o məqsəddən asılı. O daşı atanda sən nədirsən, nə, nə məqsəddən atır? Birinci <laughs> dedi ki, bu şərti refleksdir. Yəni hər hansı bir yaxına qarşı yəni, hər hansı bir... məsəl mənim uşağımı biri vursa, istəyir prezident olmur, kim o olsun, vurur adam circuit eləyər də, yəni Səhrun uşağımdır. Səhrun gürəzam bir uşaqdır. Gürəzam bir insan da Allahın sənə verdiyi bir nemətdir. Onu da gəlsin kimsə vursun. Və bu da uşaq da görür atasını vururlar, atasını döyürlər. Tural bəy, eee mən e, bilirsiniz, eee uşaqlığımdan atamı çox böyük qəhrəman kimi tanımışam hər, hər zaman. Çünki eee hər zaman məsələn mən həyatımda heç bir vaxt görməmişəm ki, atamı kimsə mənim qabağımda vursun. Yani böyle atamın benim kabağını vurmuş olsaydılar, atam da gözümden düşerdi, hayat da gözümden düşerdi benim. Çünkü beni koruyacak bir adam, adam güçsüz ise o, o da ben, ben, ben ne, neyi deyim de ondan sonra. Ben mesela hayatımda her defa görmüşüm ki biri savaşma isteyen de gören yanında, uşağı yanındadır. Deyip ki, apar uşağın koy, sonra seninle savaşlar. Veya da ki, uşağın olmayan bir Mehmet de seninle. Bu Azerbaycan mentalitetidir. Bu mentalitet de bitir Tural Bey. Her şey bitir. Hər şey yalan bacında bitir, hər şey. Məsələn, Söyütdən deyiriklər, Söyütdü kəndinə gündəzdir. Söyütdü kəndində hələ də mühasirədadır. Azərbaycan özü mühasirədadır. Azərbaycan quru sərhədləri bağlıdır. Və nə qədər insanlar mənə zəng edib yazırlar, qardaşım, quru sərhədlər arasından gəlib ki, nədir burada nə məndən. Özü də Azərbaycanı sevən insanlar. Azərbaycanı sevən insanların hamısı ölkədən qaçır. Ölkədən qaçır və dəhşətli vəziyyət buradadır ki, polisdən qaçırlar və polisa da göstəriş verən İlham Əliyevdir. Polisa elə-belə elə, məsələn gəlib hər bir polisa göstəriş vermir ki, Polisin, e, deməli polis qarşısına çıxış yeri televiziyada. Deməli bir dəfə kursantlar qarşısında çıxış yeri, bir dəfə 2-3-cü il də meydan hərəkəti oldu. Yalnız da o vaxt e, döyülmələr, ölmələr, vilayət <coughs> əvəz vəzifəində tapanca durur yuxarı. Belə e, şəkildə var. Həmin bir o hadisədən sonra dərhal, deməli prezident səlahiyyətlərini icra etməyə başlayanda dedik, ki, mən polislərə toxunmayacağam heç bir zaman. Bir o kursantlar qabağında çıxış yerində dedi ki, polis akademiyasının kursantlar qabağında çıxış yerində dedi ki, mən heç bir polisa heç bir zaman ə toxunmuram, eldə elmirəm çünki polis haqlıdır. Bir də söyütdü məsələsinə dedi ki, mənim polisim haqlıdır. Və sadəcə durub mənim polislə də daş atacaqsınız və həmin daş atmalar bu gün də davam edir. Biz xalq olaraq bunun qarşısında durmağı bacarmalıyıq, durmalıyıq. İndi turalda <coughs> siz onu göstərirsiz. Amma məsələ burasındadır ki, bizim bu gün düşdüyümüz vəziyyət o qədər ağır bir durumdur ki, kimsəyə desək inanmırlar ki, Avropa Şurasının üzvü olan bir dövlət bu vəziyyətdədir. Avropa Avropa Birliyin üzvlüyünə aday olan bir dövlət bu bu vəziyyətdədir. Avropa banklarından kredit alan, amma ölkənin gəlişməsini istəyən, demokratiya demokratik olmasını istəyən bir ölkə guya bu vəziyyətdədir. Nə qədər sənədlərə imza atıb Azərbaycan dövləti ki, o beynəlxalq sənədlərə imza atıb ki, Azərbaycanı beynəlxalq ölkələr sə, digər ölkələr səviyyəsə gətirib çatdıracaq. Amma bununla belə psiya doğru gedir. Burada kiməsə inandıra bilmirsiniz ki, Azərbaycanla bu hazıra baş verdi. Ya Azərbaycan İran deyil ki. Amma Azərbaycan İran'dan daha pis günü yaşadı. Azərbaycan İran'dan daha dəhşətli günə çəkilib. Bəlkə dostlarım birindən -bir videosuna qulaq asıram, deyir ki, ə, İran'da ə, biri bir küçədə yıxılarsa, yıxılsa, məsələn ağzından yıxılıb ya halsız olub yıxılırsa mənə Onu kimse şey eləməz, dartarla qoyarla qırağa, ki, narkoman kimi, elə, elə ki bir narkomanı qoyarla qırağa, bu Azərbaycanda yoxdur, dedim, ama bəd vaxtlar, Azərbaycanda olmamışsın, Azərbaycanda bundan da beter gündədir. Azərbaycanda indi narkomanların sahibi ne nə qədər, Gən, 50% narkoman olur Azərbaycanda. Yani bunların hamısını yaradan kimdir Azərbaycanın polisidir və polisin də başta durduğu İlham əliyidir. Yani buna bir son aldı. buna da son koyacak bir qüvvə var Tural Bey, o da müxalif qüvvələrlə, ümumiyyətlə müxalif düşüncəli insanlarla, deməli birgə əməkdaşlıq eləmək biz məsələn xarici olan bloqerlərlə bu əməkdaşlığı mütəqəqələmərik. Biz əlimizdə nədir? Mühacirətdir. Mühacirətdir. <laughs> bəli. Bu yaxında elan olunacaq mühacirətdir. İndi detallarını tam açıqlamırıq. Teymur buyurun tamamilə məndən sözləndir. İndi nə nədir burada məsələ? Qədbərlər gəlir. Bəli. Çox da bə, bəli pis xəbərlər gəlir. Hə mənə də mən, mən telefon qoymuşam burada. Mənə də gəlir çox pis xəbərlər amma hər halda sizə gələnləri siz verərsiz. Deməli bəy, ə, Azərbaycanda ə, bu müxalif qüvvələrin başına o qədər oyunlar açıblar ki. Azərbaycanın müxalif qüvvələr bir yerə toplaşıb bir-birinə söhbət edib elə bilər iş görürlər. Elə müxalifət partiyalarının özləri. Və aznacaqlı vəziyyət bundadır ki, heç bir iş görmədən biz elə bir iş görürük. Və iş görənlərə də deyilir ki, məsəl biz özümüz deyirik ki, o yoxsa bunu eləməsən, bunu ağır elədin, eləyəndə bir gözün birini yummuşdun, amma nə başın belə qoymuşdun. Məsələ burasındadır ki, biz ölüm ayağındayız. Azərbaycan ölüm ayağındadır. Nəyin istənilir? Məsələn, Azərbaycanın nefti qazı olan bir ölkə, nefti qazı, nəmin qızıl sərvətləri olan bir ölkə Ermənistanda pis yaşayır. Gürcüstanda pis yaşayır. Ermənistanın da nefti var, nə qazı, Gürcüstanın da nefti var, nə qazı, o da müharibə şəraitində, bu da müharibə şəraitindədir. Hədiyyə lazım deyil, müharibə şəraitindədir. Qardaş, müharibə şəraitində olan ölkə, yəni müharibədən əvvəl nə vəziyyət deyildi bən. Müharibə də 3 il də olub da, məsələn, tutaq ola oğlum, torpaqlar ə, azad olunubdur. Amma <coughs> Azərbaycan 30 ildir yavaş-yavaş, yavaş-yavaş, yavaş-yavaş hiss etsə, gətir bu vəziyyət salınırdı. Vəhşətli bir vəziyyətə salınırdı. Salınır. Ona görə bu polislərin arxasında, bu həyətsiz polislərin arxasında duran polisləri həyətsizləşdirən, polisləri bu günə salan ə, İlham Əliyevdir, başqa bir qüvvə deyil. Hıh. -hı. Təşəkkür edirəm. Bizi YouTube üzərindən artıq 3800 nəfər izləyir canlı olaraq, amma bəyənmələrin sayı mən bunu di qeyd etməliyəm 1400dür. İzləyən hər bir kəsdən xahiş edirəm ki, bəyənmə düyməsini basın. Qəbələdən yeni xəbərlər gəlir və Kəmaləddin Heydarovla bağlı bir məlumat var. Kəmaləddin Heydarovla bağlı. İndi bu deyə bilərsən ki, Kəmaləddin Heydarov nədir? Bu Qəbələdə baş verənlər. Bizin kimi Qəbələ ümiyyəti Kəmaləddin Heydarov eləyibdir. Qəbələdə hərbiyyə Kamaləddin Heydarovdur demək olar ki, təbii ki, o prezident bütün tapır. Azərbaycan bu barondu da. İlham Əliyev barondu. Sadəcə bunlarda o baronun nə tədir? Mafiya başçılarıdır və sairləridir. Və əziz həvətənlərim, e, yenə mən mövzudan kənara çıxmaq istəmirəm. Bu Qəbələdə baş verəcək nələr isə də e, yenə də gözdən salmaq istəmirəm, amma Kamaləddin Heydarov, Ramil e, Usubov, e, Vilayət Əyvazovla düşmənçiliyi ucvatından burada sağ olsun. Kəmalət Neydorov nələr isə etməyə çalışır mən indi. Nəysə, İrlandiya digərlərdə xəbər verəcəm mən. Artıq bizi 4000 canlı izləyir. Xahiş edirəm, yenə kim izləyirsə bəyənmə düyməsini bassın. Prezident aparatında bu günləri təcili toplançı keçirilib ə dün, daha doğrusu, tapşırıq verilibdi İlham Əliyev tərəfindən təbii ki. Deyə bilərsiz ki, siz prezident aparatında oturmusan, tural hardan bilirsən? Bu elə şeylərdir ki, prezident aparatında bizim bizə məlumat ötürənlər var. İnanın ki, hakimiyyət daxilində qeyrətli insanlar var. Var qeyrətli insanlar. O var, qeyrətli həli. insanları biz mühacirət hakimiyyətə gəldikdən sonra Azərbaycanın demokratik qüvvələri hakimiyyətə gəldikdən sonra onları elan eləyəcək, deyəcək ki, bax bu şəxslər hakimiyyətin içində idi, əli qana batmamışdı, amma kiçik bulların hakimiyyətində olmalarına baxmayaraq demokratik qüvvələrə dəstək verirdilər, informasiya dəstəyi verirdi, kimləri isə maliyyə dəstəyi verirdi, kimləri isə başqa cür idi, onları elan eləyəcək və onlar qəhrəmandılar. Dəyərli dostlar, onları biz bilirik. Onları biz bilirik, onların fəaliyyətini biz bilirik. Hər kəs Azərbaycan hökumətində kim deməyin ki, hər kəs namussuzdur, şərəfsizdir. Namuslularını biz hökumətə gəldikdən sonra hələlik ifşa etmirik yollarını. Hökumətə gəldikdən sonra onları elan edəcəyik və onlar da, onlar da bizim çatrimiz, təhlükəsizlik çatrimizin altında olacaqlar olla dəyməyəcək. İlham Əliyev və ətrafındakı olan o quldurlar var ha. O quldurları xalq cəzalandıracaqdır. Ədalət məhkəməsi qurulacaqdır və onlara cəza verəcəkdir. Amma bu şəxslər bizim bizim e, təhlükəsizlik çatrimizin altında olacaqlar. Yəni, yenə yəni ona görə deyirəm ki, ümidli olun. Hər şey planlaşdırdığımız və istədiyimiz şəkildə gedir, gedəcəkdir. Mühacirət mühacirətin bir e, birliyini siz görəndən sonra bu miqrasiyət təkcə e, Teymurbəydən deyil biz hələlik e, Teymurbəy Turalbəydən deyil e, başqasından deyil təkcə biz hələlik elan etməmişik. Elan edəndə biz Turalbəy çox geniş bir sfera ilə yox, söhbətlər, söhbətlərimizi aparırıq. Geniş bir sfera ilə geniş nə, nə qədər Azərbaycan xalqını sevdiyi insanlar varsa və ya da ki bizim tanıdığımız Azərbaycan xalqının tanımadığı insanlar varsa çünki hər ölkədə Kifayət qədər Azərbaycan xalqının tanımadığı insanlar var ki, biz onları tanıyırıq, burada vəzifələrdədirlər. Nazir işləyənlər var. Mən e, demişəm öz kanalımda dəfələrlə ki, 26 yaşında e, deməli burada e, ətraf mühit naziri işləyən bir xanım var, Azərbaycanlıdır, Azərbaycanlı xanım, Təbrizdəndir. Deməli parlamentdə işləyən insanlarımız var ki, gənc xanımlardılar, gənc e, gənc oğlanlardılar, gənc insanlardılar. Tam onlarda işləyir, yəni bələdiyyələrdə işləyən, burada kifayət qədər bizim Azərbaycanlı gənclərimiz var. Bunların hamısı bizim o muhalifət hökumətinə təmsil olunacaqlar. Bu muhalifət hökumətdə təmsil olunmaq o demək deyil ki, biz elə bu muhalifət hökumətinə gətir köçürdürəcək Azərbaycan parlamentə gəlib oturacaqlar. Yox, Azərbaycan xalqı öz seçiminə eləcək. Amma keçid düşün, biz bunu eləyəcəyik ki, Azərbaycan xalqı görsün ki, doğrudan da onların qeydinə qalan bir bir, bir e, necə bir kütlə var, bir bir toplum var. Və buradan mən müxalifət partiyalarımı istəyirəm səslərin, Tural və Müxalifət partiyalarının içində bəzi dağıdıcı insanlar var. Hökumət tərəfindən yerləşdirmiş insanlar var. Trollar var. Ki onlar bütün varlıqları ilə həm müxalifət hökumətinə əleyhinə çıxırlar, həm 152 minləyə yaxın həm müxalifət hökumətinə əleyhinə çıxırlar, həm nəbilə milli müqavimət hərəkatına əleyhinə çıxırlar. Həm bu kanalların əleyhinə çıxırlar hər yerdə, özləri partiyaların içərisində oturublar və o insanlar düşmənə xidmət edirlər. Əgər kimsə birləşmənin birgə mübarizənin əleyhinədirsə, bilin ki o insanlar mütləq və mütləq E, Düşvenden elneştiller ve onlar bu hakimetten e, tabbırık alırlar. O o insanların eksere de Rusya, Rusya'da otururlar. Eksere Rusya'da otururlar. heç hiçbir haberler yoktu. Bunlar da, bunlar Rusya'da, bunlar için her herhangi imkanları yaratsınlar diye. Bu insanlar oturup oradan Azerbaycan'da yarından bu teşlattı veya Azerbaycan'da yarından bu teşlattılara ne ki yardım göstermez? Ne ki yardım göstermek? Badalık vurma ana Onlar də özlərindən yığılsdılar və Azərbaycan müxalifəti də bilsin ki, bizim heç bir zaman Azərbaycan müxalifətini məhv eləmək fikrimiz yoxdur. Bizim bütün əgər Azərbaycan müxalifət hərəkətə keçərsə, biz onlara dəstək verməyəyəm. Yox, hərəkətə keçə bilmirlərsə, hərəkətə keçir gəlin birlikdə hərəkətə keçəyik hamımız. Yəni hamı hərəkətə keçməlidir. Hamı Azərbaycanda insanların maariflənməsi üçün, insanların lazım olan məqamlara qalxması üçün adım, adım atmalıdır. Yani buna hazırlamalıdır xalqı insanlar, vatandaşları. Biz, rayonlarda partiyaların nümayındaları var, rayonlarda təşkilatların nümayındaları var, şehirlerde var. Bunlar hamısı mobilizasiya olunmalıdır. Çünkü artık bıçak sümeye direnirdi. Artık bundan o yanası yoktu. Ne kadar olar ya? Azından ölen bir tarafa, narkomaniye bir tarafa, tähsildi o oyunlar bir tarafa, mekteplerdeki vaziyet bir tarafa, universitetlerdeki vaziyet bir tarafa, şeyli vaziyet vəziyet dəhşətlidir. Tural Bey, bunların, bunlar, ben indi bunu demeyinle kimisə necə deyirlər, şey eləmirik yani, kimisə yeni bir şey demir yani. Kimisi, herkes bilir ki bu mesele var. Görürsünüz, Ama... Görürsünüz <laughs> bunu, yaşayırsınız da Azərbaycanda. Biz Hamı çıkış Bəli. Bizi 4300 nəfər canlı izləyir. Yəni hər bir kəsdən bir daha xahiş edirəm ki, bəyənə, ki 5000 olağın, 5000 olağın və Qəbələdən son məlumatları bölüşəcəm. Amma prezident aparatında baş tutan mən təcili toplantıdan danışım. Bu təcili toplantı dünənlər İlham Əliyevin tapşırığı ilə verilibdir və ora rəhbərlik təcili toplantısının məqsədi o olub ki, Qəbələdə baş verən hadisələr Azərbaycan ictimaiyyət tərəfindən artıq çox gözəbilər, qarşılanıb, bunun qarşısını alın. Ə, Gədəbəydə olan hadisələr təkrarlanmasın və əlavə ə, polis dəstələri yeridiblər Qəbələyə, kənarda saxlayıblar onları ə, və insanların ə, etiraza, isyanat çıxmaması üçün ə, tədbirlər görürlər və bu iclasa prezident aparatında baş tutan iclasa prezidentin hüquq mühafizə məsələləri üzrə köməkçisi Fuad Ələsgərov rəhbərlik eliyibdi və o İlham Əliyevə məruzə etmək üçün olubdu. Bilmirəm indi nələr ə, son, İlham Əliyevə nələr danışılıbdı və s. və amma məsələ odur ki, Kəmaləddin Heydərovun nə işi var prezident aparatında keçirilən təcili toplantıda? Əziz həmvətəndaşlar. Olanın kuratorudur da, kuratoru o. Deməli, bildiyiniz kimi Kəmaləddin Heydərovu deyirlər ki, bu çörək verəndir və s. deyir, nə bilməm nədir? Namussuzun biridir. Şərəfsizim biridir bu adam. Güya onun övladları yaxşıdır, özü yaxşıdır, bu güya xalqa yaxşılıq eləyir və s. çörək verir. Əsən xalqdan 10 manatı oğurub onun 50 qəpiyini xalqa verirsən, bu o demək ki, xalqa çörək verirsən sən, hə? İlham Əliyev səni o vəzifədə nəyə görə hələ də saxlayır? Ay Kamaləddin Heydarov. Bax, belə situasiyalar yaranıbdı. Qələbədə insanların ıı, Yəni, bəzi paxıllarının var hörmətli Kəmaləddin Heydərova çünki o obyektlərdə vəsaitlərlə çalışırlar Kəmaləddin Heydərovun obyektlərində və Kəmaləddin Heydərova çağırıblar ki, sən orada insanları ələ al, insanları yatızdır. Ordan gələn sənə o mat özünün biri var ki, polisin suqası ola, biri var ki, DTX-ın suqası ola, biri də var ki, Qəbələ rayonunda Kəmaləddin Heydərovun sukaları var. Yəni onlar polislə işləmirlər, vəsaitlə işləmirlər. Sadəcə Kəmaləddin Heydərovun onlara nüfuzu çatır ki, desin ki, xalq gör nə düşünür, nə fikirləşir və cəhir, ay dəyərli Qəbələ sakinlərim, sözünüz var, etirazınızı edin, sivil qaydada çıxın, deyin Qəbələ övladını 12 yaşlı uşağı niyə döyüdürsən, ay namussuz polis. İndi polis rəisi olan Fəxrəddin Abbasovun, prezidentin digər köməkçisi Kərim Həsənovun nə olduğunu və rayonda hansı despotizm qurduğundan danışacaq mən. Məlumatlar gəlib. Bax indi məlumatlar gəlib. Onları oxuyacağam mən. Fəxrəddin Abbasova. Hətta, yəni elə insanlar var ki, istəyir ki, əlinə bir silah alsın, desin o, e, Gəncədə törədilmişdi, Elmar Vəliyeva öldürmüşdülər, öldürməyə cət göstərmişdirlər də. Beynindən güllə vurmuşdur. Debil kimi indi videosu yayılıbdı. Debil kimi yeriyə-yeriyə gedir. Hə, Utanır. Kamaləddin Heydərov İlham Əliyev. Ay Qəbələnin icra başçısı, polis rəisi Fəxrəddin Abbasov, bu hallar bu alqəbət səni də gözləyə bilər. Bir də çıxıb hər hansısa biri çıxacaqdır, gülləni tępənizə çırpacaqdır. Onda o insan necə ki o, o Yunis Səfərov qəhrəman elanı olundu. Bax məraq ki indi həbsxanadadır ona əziyyət verdilər. Amma insanlar ona qəhrəman baxacaqlar. Baxmayaraq ki cinayət törədir. Yəni özünüzə yığılın. Bu millətə bu qədər qanun durmayın. Cəmaləddin Heydərovu dəvət ediliblər ki, orada sakitlik yarasın. Cəmalə mənə Qəbələdə məlumat verdilər ki, Cəmaləddinin adamları əlaqə -əl -əl düşübdü Qəbələdə. Ki insanlar nə fikirləşidilər? Bir etiraza qalxacaqlar mı? Üsən edəcəklərmi? Etməyin bunu. Kiminsə qorxudulurlar. Adamların qohumlarını həminə döyülənlərin qohumlarını e, kiminsə ələ alıb kiminsinə e, qorxudurlar ki, birdən çıxarsınız, nə isə etiraz edərsiniz. 12 yaşlı uşaqdır. 12 yaşlı uşağı siz döymüsünüz. Mən məlumatı bölüşdüm də bir az əvvəl yeni qoşulanlar artıq bizi 5000-ə yaxın insan izləyir. Bəziləri bəlkə də xəbərsizdir. Deməli uşağı döyüblər də o yerdə təpihlədikləri 12 yaşlı uşaqdır. E, Dəniz Ağayev O xəstəxanaya gətiriblər onu. Dünənə axşam xəstəxanaya gətiriblər. Bu günləri xəstəxanada qalmışdı. Polislər baskın eliyibdi xəstəxanaya və uşağı götürüb aparıblar və həkimə də zorla deyiblər ki, birdən sən rəy yazarsan ki, bunu harasıza xəsarət alıbdı və sair də və elə axırda namussuzluğa baxıb. Yəni qadınlar orada olan qadınları və sairəldə oradan qovublar ki, çıxın yəni ailə üzvlərindən qovublar. Bu, bu nə idarəçilikdir? Qəbələ sakinləri, Qəbələ sakinlərindən bizim Efrə zəng etmək istəyənlər varsa əlavə məlumatlar verə bilərsiniz. Bunu və... da bilmirəm Tural bəy demişsiz yoxsa yox dedinizmi bilmirəm mən ola bilər diqqət diqqəti olum. Eldənə Zəğaevə yəni atasına həbs veriblər. Ə, səxavət Ağayevə isə et suxla veriblər. Uşaq da xəstəxanadan 10 dediniz də xəstəxanadan təcili xaric çıxarğıblar ki, uşaqda heç nə yoxdur amma qusma var sonra mədəsdən qan gəlmə var, ondan sonra baş ağrıları var, başgicəlləmələri var. Yəni kontuziyası var da, yəni belə şey olubdu. Yəni beyin travması keçiribdi. Dəyərli dostlar, deyəsən Tural bəyin internetdə problem oldu. Mən davam edətirəm. Baxın, Azərbaycanın hər yerində bu dəhşət. Yox, burdayam, gəlirəm. Siz davam edin bir dəqiqə. Mən telefon WhatsApp tamam. qommunikasını gətirəm və əlavə polisl rəisin haqqında əlavə məlumatlar var. O Buyurun, polis rəis haqqında deyirlər, polis rəisi Remboddu, o bütpiratdı, nə bileyim, mən belə belə şeylə, belə belə rəisində, dövlət, bilin, mən belə-belə şeylə, belə-belə klişeylə polis rəisə dövlət yolpolisinin rəisinə baxın. Birinin adı piratdı klişikası. Baxın Azərbaycan gör nə günə düşüb. Polis rəisi pirat adından fərqlidir. O büt də bilmirəm nədirsə quldurdu yoxsa nədir. Yəni yəni bu cəhət, bu məsələlər bu yerdə, dəyərli dostlar, məsələlər bu qədər az azlıqdır Azərbaycanda. Yəni biz sizə bir yenilik demirik. Amma çıxış yolları bundan ibarətdir ki, bax Bu fəlacətlərdən qurtarmağın bir yolu odur ki, təşkilatlanmaq lazım dəyər dostlarım. Milli müqavimət hərəkatında təşkilatlanın, partiyalarda təşkilatlanın. Baxa yaxın bildiyin hansı partiya varsa ged, o partiyaya üzv olum. Milli müqavimət hərəkatı biz mühazirət hökumətinin mühazirət parlamentinin düzəldəcəyi, mühazirət hökumətini düzəltmək istəyən dostlar var. Sağ olsunlar. Yəni mühazirət parlamentində biz düzəldəcəyik. Biz dostlarla məsləhətləşməyə aparırıq. Yəni bu, bu mühazirəti bizə buraxıb, mühazirədə olanlar, olan dostlar da bizimlə əlaqə saxlasınlar. Yəni nə qədər dəyərli insanlar varsa, hazırsa xalqın taleyinə biyana qalmayım. Mühazirədə olan insanlar varsa, hamısı bizimlə əlaqə yaratsınlar. Biz onları bu məsələlərla bağlı məsləhətləşmələrdə dəvət elə və parlamentimizi quraq. Qurulur bu parlament, onsuz da qurulacaq. Amma biz istəyirik ki, hər kəs orada təmsil olsun. Parlamentdə hər kəs təmsil olsun. Yəni təkcə parlament deyil, müvəqqəti hökumət də olacaq. Ona göre e, bir de Azerbaycan'da olan Milli e, Müqavimiyet Hərəkatı da mütləq üzv olun değerli dostlar. Haricdakiler, buradakiler, pərqi yoktur. Partiyalar, ne istiyorsunuz? Yani tek təşkilatların, tek 3-5 dəfə, bir yerde olsun. Təşkilatların ki, lazım olan məqamda e, o insanlar e, bir araya gələndə e, deme, deme, lazım olan məqamda değilsin ki, falan yere toplaşın, bu iş görülecek. Ve hamı bir dəfə ol, bir dəfə, həyatında bir, bir dəfə iş olmasa öz talihə həllimə şu meydanlara çıxa bilsin. Buyurun Tural Bey. <laughs> çıxacağıq. İnşallah çıxacağıq. Muhacirat hərəkəti elan olunacaqdır və muhacirat hərəkəti, muhacirat konqresi yaradılacaqdır və bu e, e, rəhbərlik, parlament, alttəbəqə böyük bir quruluşudur, böyük bir sistem olacaqdır, dəyərli dostlar. Mən xaricidə yaşayan azərbaycanlılara müraciət edirəm ki, dəstək olun siz də qoşulun bu prosesə. Qoşulmaq istəyənlər, həqiqətən də dəstək olmaq istəyənlər WhatsApp nömrəsinə yazsınlar eee Rusiyadan qoşulanlar olacaqdır. Ukrayna ilə qoşulanlar, Türkiyədən qoşulanlar olacaqdır. Kanada da, Amerika Birləşmiş Ştatlarından və Avropa ölkələrindən böyük bir hərəkət olacaqdır. Bu hərəkət bir ilin içərisində, bu bir ilin içərisində elə bir Azərbaycanda proses yaradacaq ki, İlham Əliyev ya məcbur olacaqdır demokratik seçkişin keçirsin, 2025-ci ilin aprelinə təsadüf edəcək. Demokratik seçki keçirsin, məcbur olsun. Ha, xalqla məcbur olacaq ki, bunlar məni əzəcətdi. Qoy mən seçki keçirdim, barız seçkidə uduzum, üzü-sulu yola gedim mən. Üzü yola, yəni sulu gedim mən. Məni döyməsin, öldürməsinlər. Uduzdum, çıxdım, getdim. Mən demokratik seçkini keçirdim. Axırıncı işimi gördüm mən desin. Ya da ki, həqiqətən də veriləcəkdir. Xalqın üst yanını görəcəkdir. Yəni bu olacaqdır. Ona görə xahiş gücü edirəm. Gücün qarşısında Tural bə, haqqın gücü qarşısında heç nə dura bilməz. Bəzən bax kinolara baxın, bəzən Sel gələndə apardığı şey bütün qabağlara nə keçir, hər şey aparır. Bax, xalqın gücü odur, dəyərli dəyərli dostlar, dəyərli izləyicilər, dəyərli Azərbaycan xalqı. Xalqın gücü odur. Bax, sel gələndə qabağına hər şey aparır, nə var, hər şey məhv edib aparır. Bax, xalqın gücü odur. Bunlar da o gücü bilirlər. Ona görə baxırıq, harda bir söz söhbət varsa, 2-3 dəfə bir yeri toplarsa, o dəfə toplarsa onun dağılmasına yol. Çünki sənin gücünü bilir. Azərbaycan xalqının gücünü bilir. Hətta xalqın gücü başqa bir şeydir. Xalqın gücünə hər kəs qorxar. Çünki xalq Bir dəfəli gözü dönəndə qabağımda heçəsə dura bilmirəm. Bunlar da gözü döndürməməli də. Bunlar deyə məmüllər ki, xalq normal şəkildə demokratik və yol, sivil yolla hakimiyyəti ələ alsın. Hakimiyyətə bunlar gətsinə yerinə normal şəkildə seçiləsi olsun. Yoxsa xalq ayağa dursa bunlar qabağımda olur. Ona görə insanlar həbs edilir. Ona görə keçən həftə 8 nəfər həbs edildilər. Hər günə bir nəfər, yəni 8 gün ərzində 8 nəfər həbs edildilər. Bu günləri səhər-sər Aslanda mən sevindim ki, elədər, bu günlər kimi şəxs həbs olunur, amma bu gün də bu fəcə. Bu gün də dünənə olan bu fəcə də bu gün bu gün böyük bir fəcədir. Onu hərdə ki, bu cəurnalistə onlar saxlayıblar, qız jurnalisti polisa aparıblar ki, siz burada çəkiliş edə bilmərsiniz. Yəni bu diktatoradda nə olar? Yəni jurnalistin işi nədir? Çəkiliş aparır bir e, rayonu çəkir. Deyir, yox, can çəkiliş apara bilmərsən. Çünki qorxu içərisindədildilər. Dəyərlı dostlar, İlham Əliyev qorxu içərisindədir. Rayonlar yenidən qalxar. Gədəbəydə bir proses yaranmışdı, onun qarşısını aldılar. Gədəbəy başlatdı. Yadınızdadır da bu ilin e, iyununda oldu. Də, səhv etmirəmsə, iyununda mı, iyunda hə, oldu. Hə. Və e, pros iyununda oldu. Bəli, iylda başda aksiya təşkil etdi. Bəzi ağzı görçəklər danidlər ki, hünarım var, gəl burda aksiyanı keçir, təşkil edərsən. Avropada oturmusan, burda aksiya təşkil edirsən. Aksiya keçirməyə imkan vermirlər də Azərbaycanda təşkil etməyə. Ağzını açanın tutulurlar da. Dəyərli dostlar, artıq bizi 5200 canlı izləyir. Xahiş edirəm izləyin, hər bir kəs yayımı bəyənsin, bir dəfə qoşulsun, 6000 olaq. Və zənglər də gəlir. Zəngləri bir azdan sonra mən açacam. Mara ciddi söhbətimiz var. Və ə, də, deməli Gədəbəy hadisələrindən sonra gördünüz Salyanda icra başçısı əlinin cibinə qoyub danışdığını görə ona ə, xəbər yayıldı ki, kəllə atdılar. Gədəbəydən sonra hünərləndilər. Sonra ə, Bakıda Abşeronun bir neçə qəsəbəsində ə, insanlar ayaqlandı, Qaxda ayaqlandı, Qubada qaxdılar ayağa, su evləri basmışdı insanlar yardım istəyirdi, etmirdilər. Gəd dəbə haçəsi bağladılar, gəldilər bütün hər kəsin evini, hər kəsin yox bir neçənə e, baxdım da mən. Sonra dedilər ki, gəlib maraqlanıblar artıq. Bəzilərinə pul veriblər, bəzilərinə kömək etməyə çalışıblar. Gördünüz siz ayaxlandanda, üç sənədəndə etiraz edəndə toplu tək-tək yox, ha hansı gəldilər nazirliyə qabağında söz deməyə. Toplu halanda hərəkətə keçəndə bunlar qorxuya düşürlər. Və kiminsə nəysə belə bir şey edirsə, hansı kənd, problemlərinizlə mə bağlı, suyunuz gəlmir, nə bilim evlərinizi təmir etmirlər, rayonda əkin sahələrinizi tutublar. Toplu halında edin, edin və bax sizə göndərdiyim, bax bu ekranda gördüyünüz E, çəkdiyiniz videoları bax ekranda gördüyünüz bu WhatsApp nömrəsinə göndərin. Tutun bax belə, tutunun çəkin. İnsanlar vaxt belə danışarkən, etiraz edərkən, üstün eləyərkən çəkin və göndərin Azad Söz kanalına yayımlanır bu video. Bu WhatsApp-a yalnız mən baxıram. Dəyərlı e, izləyicilər və dəyərlı e, Teymur bəy, mən bir Qəbələdən Kəram Həsənovun e, Qəbə adamı olan yaxın qohumu, baldızının e, üzrəşdirən, bacısının əri olduğu bildirilir. Hə. Polis rəisi Fəxrəddin Abbasov barəsində məlumatları verim. Daha sonra yenə söz sizə verəcəm mən. Qəbələ rayonunda özünün qanunlarını icra etməyə başlayıbdı gənan vaxtdan bəri. Rayonun istisnasız bütün kiçik və orta kiçik sahibkarlardan haqq almağa başlayıb. Necə siz deyirdiniz? Artıq əvvəllər sahibkardan haqq qalırdı. İndi məclis keçirir. O dünənləri döyülən uşaqların ad günü keçiriblər. Teymur bəy dediyi kimi də Hı. Gəl sən burda niyə tədbir keçirsən? Sən niyə burda ad günü keçirirsən toplaş? Bizə haqqını verirsən sənə? Bu. Oxuyum davamını oxuyummu? Bütün kiçik və orta sahibkarlıqlardan haq almağa başlayıb, insanları polis nəfərləri vasitəsilə polis bölməsinə apazdırıb, onlardan obyektlərin kiçik böyüklüyünə görə sahiblərindən özünün müəyyən etdiyi məbləğlərdə pul tələb etdirir. Evini kirayəyə verən rayon sakinlərindən evlərinin böyük kiçikliyinə görə 500 manat, 1000 manat arasında pul tələb etdirir. Yəni kim Qəbələ biraz e, insanların gəldiyi, istirahət etdiyi yerdə də adamlar pul qazanmağa çalışır, evinə çörək aparmağa çalışır. Gəlir, artıqsa dağıtmada qalır. Deyir mənim 2 otaqlı təbiətin qoyulunda bir evim var, dedə babadan qalma. Turist gəlir bura, mən vermək istirəm bir 5-300 manat, 500 manat bir pul qazanım mən burdan. Ya kim heylə bir şey istəyirsə, polis rəisi Kəmalə Fəxrəddin Abbasov göndərtdirir ora adamlarını və 500 manat, böyükdirsə ev 1000 manat pul aldırır. Yəni bu polis bu işə baxır. Daha sonra bütün rayon rəhbərliyində buna görə e, rə, polis e, rayon rəhbərliyi də buna görə göz yumurlar. Buna göz yumurlar. Rayon icra başçısı Səbuhi Abdullayev əgər sizin Fəxrəddin Abbasovla bir ortaqlığınız yoxdursa bu insanları hökumətə qarşı qıcıqlandıran, nifrət oyadan əməllərin son qoyulmasını təmin etmənizi istəyirik. Bu əslində elə həmçinin bu mətni icra başçısına da göndərirəm. İcra başçısı kimdir ki orada? Polis rəisi, əsas polis rəisləri də, əsas polis rəisləri də orada. <laughs> Rayon sakinlərindən kimliyini indi gizlədir. Yəni e, burada indi e, efir vasitəsi ilə xahiş edir ki, Qəbələdə kimlərdən Fəhrədin Abbasov olsun, istər e, icra başçısı olsun. Bu tək Qəbələdə deyil, indi mən müraciət edirəm. Başqa rayonlar olsun. Kimlərdən isə kimlər haqq tələb edirsə, gizli anonim qalacaqdır. Bax, burada bir daha elan edirəm, e, göstərənəm mən WhatsApp nömrəsinə göndərin, ifşa edək. İfşa edək, onlar sizdən pul ala bilməsinlər. Barə İlham Əliyevin namusu çatmır, atır deyilən bütün sözləri üzr istəyirəm. E, boynunun arxasına görməzdən gəlir özünü vurur körlüyə. Barə biz məcbur ediyəq bu efirlər vasitəsilə, bu kanallar vasitəsilə onlar utansınlarmı? Nə bilim, e, nə bir nədir məcbur. Yox be, Tural bəy, bizim bizim lazımdır. Bəli, bizim məqsədimiz əslində onları utandırmaq deyil, Tural bəy. Bizim məqsədimiz xalqımızın oyanmasını təmin etməkdir. Əslində biz ıı, belə düşünürük ki, biz bunlar deməyə onlar ensə təsir edəcək yox. Məsələn, deyirlər ki, bəzən bəz, sizin ifadənizdə də vardı, oxuduğunuzda vardı, ordakı biz xalqı qaldırmaq, yəni xalqa hökumətlə əleyhinə qaldırma verir. Məsələn, əslində bunlar ondan da qorxurlar, xalqın hökumətlə qarşı. Bunlar hiss edirlər ki, xalq hər yerdə, bəzi yerlərdə belə hissə isə parça-parça qalxsınlar və onları qul eləmə, başından əzib qul eləsinlər ki, digər yerə qalxmasın. Ona görə hamı hər yerdə eyni zamanda qalxmalıdır. Qalxacaq da. Bu təfsilatlıq olandan sonra qalxacaq da, hamı hər yerdə. Ayara yani bunların bunları, bunları vəziyyət düzəlmək deyil. İlham Əliyev nəyə düzəlir? Hara düzəlir? Düzeləcək düzələr də bu ölkədə. Yəni mümkün deyil onun düzəlməsi. Mümkün deyil onun özünü düzəltməsi. Çünki bundan başqa idarə elə bilmir. 20 ildir hakimiyyətdədir Tural bəy. 20 ildə düzəldə bilməyib bu bu, bu ölkəni. Necə düzəldəcək? Qarabağ məsələsində bax bir nəfər də olsun məsələn Qarabağ sakini <coughs> Qarabağa qayıtsın. Nədən söhbət gedə bilər? Yalan-yalan məsələlərdir bunlar hamısı. Bax, Ermənlər deyirlər ki, biz təşəkkür İlham Əliyev Əl Əliyevə ki Qancənddə bizim mülklərimizi, evlərimizi necə qoyub gəlmişsə eləcə də saxlayır. Niyə bəyəm Azərbaycanla Kəlbəcərdən e, ordu e, necə digərlə bu, şə, digər yerlərimizdən, bölgələrimizdən, məsələn, <coughs> Zəngiləndən, Qubadlıdan, Ağdamdan çıxanda bəyəm onların qapıları kilidləndirilib çıxdı. Yəni elə saxladılar mı onlar? Niyə saxlama aldı bunu? Yəni bunlar hamısı oyundur. Bu millətin başında oynanılan oyunlardır. Millətimiz də, xalqımız da bu oyunları görməlidir, bilməlidir və hər oynayan kəs yandakı insanı oyatmalıdır. Hər qorxan kəs, e, qorxudan ayılan kəs, qorxu sindromundan qalmış kəs yanda olan bir digərinin qorxusu, qorxusunu götürməlidir. Yəni kömək elə məcbur ola qorxmasın və bu məsələlərdə heç özümüzə bir etirazın bildirmək üçün hazırlaşsın. Açıq fəaliyyət göstərməyin dəyərli dostlarımız. Açıq, açıqsa bunlara belə yəni açıqsa diləşməyin bunlara, amma təşləpflərin, təkcə təşləpflansanız, təkcə təşləpflansanız hər şey məyus olacaq. Məsələn bax, mən baxıb duranları Aqşafa balaca bir rayondur da. Aqşafada insanların yaşamını göstərilər. Nə gündə yaşayır insanlar. Dəhşətli bir vəziyyətdir. Bəlkə nəsə göstərməmişəm istəyirsiniz trol bey. Yox, ifirə zəng var idi. Mən Aqşafa, onda yadınızda qalsın mən tez Buyurun, buyurun, sözünüzü deyin. Buyurun. Xəbəriniz tez deyim. Başqa zəng edənlər də var. Buyurun. Salamun alaykum. Axşamınız xeyir. <laughs> Sizin izləyiciləri salamlayıram. O İsveçlər adamı, o yoldaşa da salaməyirəm. Xoş gördük, buyurun. Sağ olun, sağ olun. Mənim bir dənə sizə bir sualım var. Mən sizi çoxdan izləyirəm. Ona görə də siz həmişə səhrəmət eləmişəm. Siz ömrü boyu nə qədər müsahibələr vermisiniz, həmişə ham yədinizsiniz ki, e, mənim efirimdə başqa etka istit ka pozulmasın. So, nə məbud? Buyurun, bəli. Əməlləb Amad. Bu gün mən sizə baxdım. Siz o keçmiş oyununuzda istədiyiniz zədə olanda ə, özünüzə necə yaraştığınızı ki, bu ə, efirdə olan bu söhbət getdi, bu heç. Gəlim görək, sizin ürəyiniz necə Azərbaycan üçün ağrıyırsa, mənim ürəyim də el ağrıyır. Mən Azərbaycanlıyam, mən türkəm. Gelin birləşək. Ben en istəmirəm işlemem. Ben en azından tutun. Ben en üstte işlemem. Alo. Buyurun tamamlayın. İnsanlar bizi 5500 nəfər insan izləyir. Hürmetsizliği etməyə. Konkret sözünüzü deyin. Bizim ailemiz de. Ben e, e, Azerferodom ailesindenim. Gelin birleşelim. Azerbaycan'da qanunu devlet. Devlet yaratalım. Birləşəyim. Bir beş barmağı çıxanda yumruq alınır. Gəlin birləşəyim. Parçalanmıya. Azərferodom ailəsindən məsəl etsək. Oldu, çox sağ ol. Hamımız birləşəcəyik bəy. Vay, dəli qaldım. Bizim də məqsədimiz odur dillətmək. Bəli, hamı da bir yerə döyəcəkdi. O necə təkcə bir yerə döyəcəkdi və biz bunun üçün çalışırıq. Heç kimsə də dağınıqlıq yaratmağa çalışmasın. Sura mənnə bağlı deyirsən. Dedi ki, sən instada işləyəndə mən instada işləməmişəm. Mən Yo, yəqin mənim nəzarətdə olan. Biz də biz də çalışırıq ki, bəli, mədəni şəkildə bizim proqramlara aparılsın və mən də mədəniyyəti qoruyan insanlara, bizim kanallarda söyür-söyməyən insanlara çoxdur təşəkkür edirəm. Sağ olsun ha, ki, təqrir ifadəci təriflər. Amma ə e, istər Azəfrid məhəlası olsun, istər digərləri olsun, hamı birləşəcək, hamı bir araya gələcək. Baxın, 6-7 ay bundan əvvəl bu qədər e, aramızda məsələn məsafə bu qədər yaxınlaşmamışdı. Getgedə yaxınlaşır, hər birimiz yaxınlaşırıq bir-birimizə. Hər kəsin onun da xidmətləri var, o bizim də xidmətləri hər kəsin. Amma nəhayətdə e, necə deyirlər, hamı bir gəminin içindədir. Gəmi batanda görürsünüzmü ki, hamı hamı köməkləşməsi gəmindən klass olsun. Ona görə klass olması üçün hamımız birləşəcək, heç də rahat olmun. Buyurun Tural bəy desə yenə zəng var. Bəli, əgər əgər zəng var idə, buyurun konkret sözünüzü deyən zəhmət olmasa. Əfədisiz. İnternetində problem vardasan. Də Dəyərli dostlar, bəli, Kəram Həsənovdan söhbət düşdü. Kəram Həsənovdan söhbət düşdü və Kəram Həsənov prezidentin köməkçisidir və bu quldurların başında da dayanən bir başa İlham Əliyevdi. Yəni İlham Əliyev məsuliyyətlə yayına bilməz onu da biz məsuliyyətə cəlb edəcəyik. Bəli, biz birləşirik, birləşəcəyik. Bizim üçün əgər kimsə səmimidirsə, özünün hansısa siyasi marağı, pul marağı, şəxsi marağı, nə bilim, e, və eyni zamanda hökumətin üzr istəmə havınızdan, e, əl alçısı, suqası, iş verəni değilsə, bizim yanımızda olacaqdır. Biz də onun yanında olacağıq. Biz deyirik ki, gəl mənim çatırımın altında indi olsan. Biz deyirik ki, gəl bu çatır ətri birgə tutağın. Çatının neçə dənə dəmiri olur da, bu çətiri görmüsünüzsüz. Dəmiri olur. Dəmirdə o bütün hamısı o pərdə, o parça, o dəmirlərin üstündə dayanır. Ya o bir dəmirin biri mənim oğlumun biri, Teymur bəy oğlunun biri, başqası olsun, ə. biri başqası olsun, orada çoxlu dəmirlər var. Bu çətiri qurağımız. Çətiri qurağım və o yağış bizə, qar bizə, üstümüzə tökülməsin və bu çətiri sonra o vaxtı gələndə isə çətirimiz belə bağlayıb silah kimi istifadə eləyəcək. Yəni mənavi bunu mən, məcazi deyirəm mən. Bağlayırlar, xoxullar hakimiyyətin gözünə. Bax belə eləyəcəyik biz. Və Azərbaycanda hakimiyyəti dəyişəcəyik və quracağıq. Bizim konsepsiyalarımız var, bizim planlarımız var. Biz boşboşuna deyilik, biz alternativlər qoyacağıq. Biz deyəcəyik ki, ay millət, ay qazi hökmətcənə 80 manat verir. Biz sənə bunu verəcəyik deyəcək ki ay müəllim sənə bunu verir biz sənə bunu verəcəyik. Müəllimə deyəcək, həkimə deyəcək biz elə belə gəlməyəcəyik. Sizin qarşınıza boş-boşuna sözlərlə gəlməyəcəyik biz. Biz sizə həmçinin bu pulun sizə verəcəyimiz pulun arxasını, büdcəsini göstərəcəyik ki burdan alıb bura verəcəyik sizə verəcəyik. Biz sizə neft pulları verəcəyik. Biz sizə neft pulları dediyim kimi bunu mən ilk dəfə yəni sadəcə mən bunu təkrarlayıram, başqa şeyləri hələlik açıqlamıram mən də. Sadəcə deyirəm ki insanlar misal üçün bilsinlər üç hakimiyyəti Əliyevlərdən alıb və xalqın hakimiyyəti sizin hakimiyyətinizə, sizin seçdiyiniz qanuni insanları hakimiyyətə gətirdikdən sonra iç 3 ayın içərisində gözünüz açılıb onsuz da yumulacaqdı, yumulub açılacaqdı, siz 3 ay keçəcəkdi. 30 ildir keçmir sizin ömrünüz bu hakimiyyətin altında. 3 ayın içərisində biz sizə 3 ayın tamamında, ola bilər 2 ay doğrusun, hər bir ehtiyaclı, az təminatlı ailəyə 3000 min dollar minimumu hə, hələ bu 3000 dollar Azərbaycanın əhalisi Tural və Azərbaycanla hasi İsveçinə hasi qədərdi. Biz dostlarla məsləhət təşkil edəndə bu Avropa parlamenti ya daha doğrusu mühacirət parlamenti filan bu məsələləri yaradanda dostlara məsləhət. İsveç modelini tamamilə 3 ay ərzində Azərbaycanın tətbiq edə bilmə mümkün siz deyən kimi. 3 ay ərzində İsveç modelini İsveçdə bir süpürgəçi bir insanın nə qədər alır? İsveçdə bir süpürgəçi 20000 krona, yəni 2000 evro alır ayda. Yani acil böyle gelir. Mesela maşını götürür. O, o toz götürür. Böyle vız vız oyan bu yana gelir. Özellikle sürgüyle sürgüyle de öyle küçüklere sürme. Ofislerde temiz işler, hemen elce elinde hemen paltarı zaten adında ağzında o hava hava temizleyen aparatını hemen maskası adı her şeyi. Gel 8 saat iştir. Ayda görse 2000 2000 dolar alır. Ailede 2 nefer iştirdiğinde 4000-5000 dolar alır. 4000-5000 yevro do dollar və ya yevro fərqi yoxdur da, yəni ki, onlar arasında fərq çox da deyil. Onunla da görsən ki, ailənin evin kirayəsi verirlər, maşın alırlar, işlərini görürlər. Hətta mən -lə. o yayda da bir-iki hər ikisi durullaramsa, iki nəfər də ailə gedirlər istirahətə və ya da uşaqlarını da götürüb gedirlərslər. Biz bu modeli tətbiq edəcəyik. Müəllim Azərbaycanda bax burada olan müəllimlər, e, Azərbaycanlı müəllimlərdən 10 dəfə artıq maşallahlar. Həkimlər 50 dəfə artıq maşallahlar. Həkim burada birisi nə qədər alır? Həkim, həkim burada ən azından 15000 yevro ayda. Həkim normal həkim 15000. Professor olduqsa dərəcələrə qalxsa daha çox alırlar. Niyə ə, deməli o tibb bacısı. Tibb bacısı ən azından 4000-5000 yevro pul alır. Yəni bunlar Azərbaycan manat səviyyənə görə nə qədərdir? Bunları Azərbaycan tətbiq etmək üçün nə lazımdır, bilirsinizmi? Bircə ədalətli məhkəmələr, monopoliyaların aradan götürülməsi, bir də dövlət büdcəsindən talanların aradan qaldırılması. Bunlar yetir ki, Azerbaycan'da bunlar hamsın tehdit görmen mümkün olsun. Bu ütrol ben. Ee, daha bir efrezek var. Avrupa'dan da, Almanya'dan da. Ee, buyurun bey. Buyurun. Değerli Temur Bey de salamlıyorum. Almanya'da yaşayan muhacir, siyasi muhacir elinde. Temur Emin, bu ilhamı valla kaldısa ilhamdan düzelmez artık gözleme olmaz. Bu düzelen zibil Doğrudur, <laughs> doğrudur. <laughs> doğrudur. mi? Doğru değil, doğru. Doğru değil. Teşekkür de ederim. olsun. Sağ olun. Sağ olun. Tolub, e, mənim obyektiv e, proqramım başlayacaq. İcazə versən də bir 3 dəqiqə çıxıb. Bəyəndi oldu. Təşəkkür edirəm sizə. Təşəkkür edirəm. Minnətdar təşəkkür edirəm. Bir daha izləyicilərdən xahiş edirəm ki, proqramı bəyənin, paylaşın ki, daha çox insan baxsın. Bir də bir şey deyim, dəyərli dostlar, Azərbaycanla artıq medianın üstünə çox sürətlə gəlir. Media işçilərin deməli hədləməyə, həbsləməyə məşğullar. Bilirsiniz ki, keçən həftə ərzində 7 nəfər media işçisi həbs olundu Azərbaycanla. ve buna göre de haricinde olan bu kanallara çok büyük destek verir ki hiç olmaz, düzler ve doğrular bu kanallardan alsın. Ben şimdi <laughs> yarım saatten sonra eğer Tural Bey burada bitirse yarım saatten sonra ben Abamedi'de canlı yayın başlayacağım. Orada da haklar Azerbaycan'da e, demeli tapdalanmış Türkiye vatandaşları çıkacak. Bir de ki Türkiye'den e, Sedat Pekar'ın e, dostları. Artık o insanlar gidip mafya. Başırılan mafiya mafiyanı həllləmək istəyən məsələləri ki, e, Türkiyə hökuməti də Azərbaycan hökuməti ilə hər bir işdir bu məsələlərdə. Deyir ki, Azərbaycan oğl hər hansı bir şikayəti sahvçılar, yəni polislər icraata götürməsindən. Onun üçün də bunlar məcburdur gəlib mafiya baş vururlar və mafiya da oğlu insanlar bizim indi o efirimizdə olacaqlar. Mən Tural bəyin efirindən sonra çox xahiş edirəm ki, gəlin bizim Abamedia kanalında da baxın. Çox sağ, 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 sağ olun. Yarım saatdan sonra olacaq. Yarım saatdan sonra bəli. Bəli. Aydin uğurlar arzulayıram. Təşəkkür edirəm bizim efirə. Mən təşəkkür edirəm e, bunu oxuduğunuz üçün. Evlə... Və... Təşəkkür edirəm. Evrə e, zəng var. E, mən onu Azərbaycandandasan. E, buyurun, evirlərsiniz. Buyurun, sözünüz deyim. Yoxsa Azərbaycanın müstədir. Tamam. Salam. Onda əziz dostlarım, hər birinizə salam deyirəm. Tələbəsiz də salamlayıram. Xoş gəlmisiniz. Belə bəğəni etməyə çalışan, paylaşmağa çalışan dəstəy yolun kral qardaşınızdır. Ə, qarda öncəliklə sizə dərin təşəkkürümü bildirirəm ki, mənim həftim tamamdır. Mən hər tərəf sizdən dəstək alıb, rəmin də bunu tapdız. Allah təmirə gətirsin. I'm learning that sizim anam hop baxdıq da o məndən ki, deyirəm. Ə, bu gününçü bu çapı ə, bu yollar belə bir şərt azmışdı. Əslində bu kim qaldı qorxusu Mən də, okay, hələ başa düşmədim. Belə səsini sizin qulaqla qula gəlir, e, ya telefonu qulağınıza tutun, ya bilmirəm necədir, belə danışın. E, çünki səsiniz xışıldır və ha, pis gəlir. Hə, məndə ki, əslində mən fikirlərim ki, o xalq yox, bu xalqsan da təqorpur. Çünki istənilən bir addıma qarşı həmen hərflər olanlar, insanların qorxusunu artırmasın. Tertliller. bu tedbirleri, bu benim Ben de mantıkla bu, o bu, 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 bu Çünkü eğer bu hakimler, istenilen insan konu şerahat yaratılmalıdır. Azat sözünü insanlar taktırmalıdır. Azat da sulaşmalar şerahat yaratılmalıdır. Bəy, səsinizə üzr istəyirəm. Başa düşdüm sizə. Üzrlü sayın. Üzrlü sayın. Yəni e, səsiniz çox qırıltılı və hışıltılı gəlir. Yəni çox pis gəlir. Anladım sizi. Təşəkkür edirəm bəy. Mən tanıdım sizi. Allah köməyiniz olsun. Var olun. Keçmiş olsun. Allah qorusun sizi. Minnətdaram sizə. Sağ olun. Dəyərli dostlar, yeni qoşulanlar xahiş edirəm ki, yayımı bəyənən və paylaşın, daha çox insan əldə etsin. Bəli, mən boşuna demədim ki, bizim quracağımız hökumət, bizim quracağımız hökumət, yəni bunları verəcəkdi. Sizə pul verəcəkdi. Baxuram artıq trollar şəhərlərdə yazmağa başlayırlar. Nə bilərəm, tural sadıqlı Ermənil obisini alır. Yalan deyənə atasına lənət. Ee, bu, Azərbaycanın işğal altında saxlamış Ermənistanında həmçininin nə utanmazdınız, nə həyassız adamlarsınız lə, siz. Bəylərlə bir nəfər zəng elədi, bilmirəm, e, bəy dedi ki, siz institutda işləmisiniz, bilmirəm, əslində nə nə e, işarə elədi. Bəli, mən Azərbaycanda Milli Elmlər Akademiyasında Şəşkınaslıq İnstitutunda elmi işçi işləmişəm mən. Mən Naxçıvan Dövlət Universitetinin Beynəlxalq Münasibətlər Fakültəsində Müəllim işləmişəm mən. Mən bir neçə kitab tərcümə etmişəm ərəb dilindən. Azərbaycanda ilk dəfə ərəb Azərbaycan Azərbaycan ərəb dillərində lüğət tərtib etmişəm. Azərbaycan ərəb şünaslığına ilk dəfə mənim müəllifliyimlə, tərtibatçılığımla gətirilibdi. Bununla yanaşı mən Azərbaycanda Milli Elmlər Akademiyasında işlər işlə yanaşı mənim siyasi bir görüşüm var idi. Mənim ölkədə baş verən bu haqsızlıqlara, bu namussuzluqlara bir mövqeyim var idi. Mən bundan mən Nəslin Elmi Akademiyasını iştirak edirəm. Nə olsun mən bu hakimiyyətdə hələ yaltaqlıq etmədən də sadəcə öz işimi görə-görə mən parlaya bilərdim, ölkədə gələcəkdə inkişafa gedə bilərdim, qabağım açıla bilərdi. Nə olsun bu, yəni bunlar bu imkanlar ola bilərdi. Mən susmalı idim. Mən görəndə ki, insanlar ölür, insanlar qazilər, bax məsəl üçün məni Bakıda e, e, 2013-cü ildə dekabr ayının 29-unda Qarabağ qazısı, mənim adının 10 il keçib adı yadımdan çıxmır. Bax, Zaur Həsənov özünü yandırdı. Saqtar Mehribali Mehbaliyev namussuzun onun da oğlu polis rəisi idi Per Allahı da. O həmkarlar ittifaqının sədri idi güya. 90 neçə yaşı vardı. Bilmirəm ölə ölüb bilməyibdi. Ölübsə gorbacar gör olub gedibdi. Bax onun evinin qarşısında, binasının qarşısında özünü yandırmışdı ha. Bax o qazinin ölümünə etiraz edib və mitinqi təşkil etdiyim üçün Mən və mənim bir neçə dostum mitinq təşkil etmişdik Fevralalə meydana. Həbs olunmuşdum, həbsdə də ölülmüşdüm. İşdən mənə azad etmişdilər. Bütün bunları mən bunları videoya çəkdim, ölüənləri danışdım. Və bu da Gövhər Bəxşəliyev, onun e, mənim direktorum idi. Prezidentin həmçinin də ki seçkilərdə vəkili olubdu. Deputatdı. 30 ildir oturub deputatlıqda. Neçə ildir bilmirəm 30 ildirmi, 25 ildirmi, 20 ildirmi? Nə bilərəm, o, yəni mənə mən işləmişəm Nailular Akademiyasında. Mən bilirəm də o hansı yuvanın quşu olub, hansı həyəsiz olubdu, kimlərin nələrindən keçibdi, yataqlarından keçibdi. Bunları dilə gətirmişəm də mən. Bəli. Bəli də bu hakimiyyətdə vəzifədə oturmaq üçün kiminsə ya qohumu olmalısan və ya da kiminsə saxladığı olmalısan, keçmiş və ya yaxdakı indi saxladığı. Gövhər Baqşalıyevdə kimlərinsə yataqlarından keçib gəlib olubdu. O vəzifədə oturubdu sonradan, arxasını diriyib kimlərəsə İlham Əliyevin seçkilərdə vəkili olubdu. Bunu demişəm də, səhv demişəm mən. Məni vəzifədən azad edən, məni qovan, məni şərləmək istəyən deyər deyib ki, öz dili ilə oturmuş Qabaqbağa mənə deyib ki, görüm bu namussuzluq deyil, bu bədənini satan fahişədən daha fahişədir bu. Buna nə deyə bilərəm ki mən? Mənnə Qabaqbağa oturub deyib ki, sən siyasi fəaliyyət göstərirsən, sən Facebook-da falan şeyləri yazırsan, və sən burada işləyə bilmərsən belə. Tut, bu mənim işimdir. Mən işimi görürəm, artıqlaşmasından yoruram. Kitabımı sənə mən təqdim etmişəm, vermişəm. Məqalələrimi vermişəm. Mən Türkiyədə doktorantura oxuyuram. 10 il əvvəl demişəm bunlar, yəni bu onun doktorantura oxuyuram. Yəni bu sən məni gözünün üstündə saxlamaqalı olduğun halda sən məni qovmaq istəyirsən. Mənə deyib ki, sən özün ərzəni yazmasan mən səni qovub şərləyib çıxardacam. Və Allahı and olsun, bu şəkildə də deyib ki, sən yazmasan mən sənə başqa adlar qoyub çıxardacam. Yalan deyirəmsə Allah qənim olsun mənə. Məni bu bu təhdidlə təhdid eləməyibdincə və, və sonra da qovub məni. Ərzəmlə mən çıxmışam, amma ərzəmdə nə yazmışam? Bilirsiniz, yazmışam ki, təhbətək söhbətimizdə mənə dediniz ki, sən siyasi fəaliyyətdə ola ola Burda işləyə bilmərsən. Əgər belə əgər öz ərzəndən çıxmasan, mən səni başqa adlarla burdan qovacağam, çıxardacağam. Ərzəni belə yazdım. Həyəqsizliyə bax. Bu ərzənin üstünə yazıb dedi, qəbul elədi və məni işdən çıxartdı. Məhkəməyə müraciət elədim, Yasamal rayon məhkəməsinə. Baxmadı Yasamal rayon məhkəməsi mənim işimə. Çünki orada dedim ki, orada məh, ə, ə, ərzəni göstərdim ki, siyasi mövqeyim o vaxt Müsavat Partiyasının üzvüyəm. Nə belə dedim ki, Müsavat Partiyası gəlib bu günə düşəcəkdir. Sonradan da düşdü bu günə. Naisa. Əziz həmvətənlərim, daha sonra mən ə, o vaxtdı vitse prezident idi Elmira Akademiyasında İsa Həbibbəli o namussuz oğlunu, dostlarını satan şərəfsiz, bəli, şərəfsiz deməyim mən buna, ha? Öz qardaşının arvadını alan namussuz Hətta Naxtovanda xəbər cemaət belə yayır ki, danışır ki, mən Naxtovanda işləmişəm, bilirəm mən. Universitetdə müəllim işləmişəm. Orada mən e, işləmişəm, cemaət daxilində 2 il daxilində vermişəm. Hətta deyirlər ki, öz qardaşı, dostu bildiyi adamı öldürüb ki, bu onun narvadını alsın. Belə namussuzlar gəlib indi Azərbaycan elminin başında oturub, hə? Cəlil Məmmədquluzadəçiyəm deyir. Cəlil Məmmədquluzadənin yazdıkları sənin gözünə girsin. Haramın olsun. Ya bilinmir hansı məqalələri kimlərə sən yazdırırsan. İndi Elm Akademiyasının prezidentidir. Onu bunu sata-sata, Vasif Talbov elə san sattın da, namussuz. Günənək bu Vasif Talbova atam deyirdin. Demirəm mən Vasif Talbov yaxşı adamdır. Bununla da şərəfsiz adamdır. Amma ki bunlar elə bir-birilərini sata-sata, bir-birinin arvadlarına göz tükə tikə-tikə başqalarının arvadlarını e, gətirib özünə arvad eliyib. Yəni nə isə bu səfətlərə girişmək istəmirəm amma mən e, başqalarının mən demirəm nə. Amma məsələ burasındadır ki, bu namussuzlar başqalarının saxladıqlarını itəyirlər bullara ki, gəl bunu al, bunun adını təmizdə, vəzifədə qalxırlar belə. Namussuz olduqlarına görə vəzifədə qalxırlar. Dəyərlı həmvətənlərim, isə Həbibbəliyə o vaxt dedim ki, mən ay namussuz, yadına gəlmir? Yadına gəlmir Elmlər Akademiyasının yeməkxanasının çıxışında Səninlə qarşılaşdım, yanında bilmirəm hansısa bir itim var idi sənin. Yaxınlaşdım ki, sözümü deyim, məni universitetdən, Elm Akademiyasından qovub-qovur itələdin məni. Üzünü çevirib çıxıb getdin. Yaddında deyil bunlar? Yadındadır. Namussuzluqlar sənin yaddındadır, İsa Həbibbəyli. Yaxanı bıraxan deyiləm məni. Dünənləri bu şəkil mənim qarşıma çıxdı, Facebook mənə xatırlatdı 3 dekabr tarixini 2013-cü ili. Qarşıma çıxdı. Mən bir saat özümə gələ bilmədim. Mənə yaşatdıqları, travmaları xatırladım mən. Mənə nələri yaşadılar bunlar, bunlar-bular. Həbsxanada döyüb lər. Universitetdə mənim mənim mən elm mənim üçün, yəni həyatımın əmalı idi. Mənim ailəm bilir, mənim yaxınlarım bilir bunu ki, mən elm üçün nələr eləyirdim mən. Bu ərəb şinaslıq, şərq şinaslıq elmi üçün Nələr eləyirdim mən? Kitablar yazmaq, tərcümələr etmək, məqalələr yazmaq, konfranslarda iştirak etmək. Məni bu amalımı əlimdən aldınız siz. Siz bağışlayaram mən, hə? Bağışlayaram mən sizi. Mənim gələcəyimi əlimdən aldınız, mənim ölkəmi əlimdən aldınız. Dərgin saldınız məni. Həbsə atdınız, ləkələdiniz məni, döydünüz, döydürtdünüz məni namussuzlar. Bunları danışmalı deyiləm mən. İsa Həbibbəyli namussuz prezident yanına belələrini alıbdı. Prezident yanına belələrini alıbdı və e, Kəram Həsanov, Kəram Həsanov prezidentin köməkçisi, məhz onun bacısının əri, bacısınınmu, bacılığıdımı, nə zirzi bildisə, bilmirəm, e, bəlkə də elə üzr istəyirəm. Dəyiyim bax bu şeylərdi. Saxladığı olubdu. Verib ki, Fəxrəddin Abbasova ki, "Get, bunu al, sən də vəzifədə arxasında olacaq, arxamda olacağam mən sənin." Çünki mənim zirzibillərimi təmizdə namussuzlar. Kərim Həsənov, prezidentin köməkçisi, Kupça Kərim Həsənov. Millət onu Kupça kimi tanıyır. Bilirsiniz də Kupçanadır. Bütün o prezidentin ərazi və təşkilat, nə bilim tikinti, nə bilim nə işlərinə baxırdı. Qardaşı nə Malik Həsənovla bilir. Cəllabadı narkotik plantasiyasına çeviribdi. Zavodlarda şəkər zavodu adıyla narkotik orada, nə bilim öz kustar usuluyla Heroin vəsaitləri hazırlayırsınız namussuzlar. Xalqı siz zəhərləyirsiniz də? Hə? Bu xalq sizin axırınıza çıxacaqdır. Bu xalq sizin axırınıza çıxacaq. Elə bu azad sözün e, videoları ilə, maarifləndirməsi ilə, mühacirət hərəkəti ilə başlanacağımız proseslə sizin sonunuza gələcəyik biz. Ey namussuzlar, yaxancı buraxan deyilik, yaxancı buraxan deyilik. Mənə zənglər gəlir, əfrə zənglər gəlirdi bir neçəsini üzəristən baxıram ki, çox sənədlər gəlir. E, yəni bu günlük mən sonlandırıram və biz hər gün e, axşam Bakı vaxtında saat 7-də canlı yayım çıxırıq və bir də ha sonunda da bir şey xahiş edirəm sizdən çıxmadan öncə xahiş edirəm. İmkanı olanlar, xaricdə yaşayanlar xüsusilə. Baxın, xaricdə yaşayanlar e, YouTube üzərində hər bir videoda və ya hətta canlı yayımda şərh bölməsində, yazı bölməsində dollar işarəsi olar. Baxırsınız. O dollar işarəsinə toxunub və istədiyiniz 3 evro, 4 evro, 5 evro, 10 evro, 50 evro yardım edə bilərsiniz. Bu sizin kanalınızdır. Bu sizin kanalınızı dəstəkləyin. Mən özümən cibim, mən istəmirəm Azərbaycanda o e, problemli insanları çəkən, aksiyaları işıqlandıran jurnalistlərə pul istəyirəm mən sizdən, dəyərli dostlar. Və yaxud da bu şəkildə göndərə bilmirsinizsə, orada ekranda sizdə görsənmirsə Google hesabıdır. Yəni orada kimsə bilmir. Bu dollar işarəsini basıb göndərə bilərsiniz. Və yaxud da PayPal hesabından siz PayPal hesabınızdan yardım edə bilərsiniz. Əgər kiminsə varsa, xahiş edirəm bunu etsin. PayPal hesabı mən indi ıı, kimsə edə bilsə mən PayPal hesabını sizə deyə bilərəm. WhatsApp nömrəsinə yazın zəhmət olmasa, ekranda gördüyünüz WhatsApp nömrəsinə yardım edin. Çünki bu işlər pulsuz həll olunmur. Bunların halə hakimiyyətin əlində milyardları var. Bizim elimizdə isə pulsuz azad söz kanalı var məsəl üçün də. Bunu biz pullu etsək fəaliyyətimizi daha çox edə bilərik. Biz indi canlı 5000 nəfər izləyirsə, bizim əlimizdə bir az imkan olsa 10000 nəfər izləyəcək. Bu prosesin böyüməsi deməkdir, genişlənmə deməkdir, çoğalmağımız deməkdir. Başa düşürsüz, 10000-ə 15000 eləyəcək. Canlı 15000 izləyəndə artıq biz insanlara deyə biləcəyik ki, artıq onu həm də həm canlı da hesablayacağıq, həm bizim əməkdaşlarımızı, bizim sayımızı hesablayacağıq deyəcəyik ki, meydan zamanıdır artıq. İnsanlar siyasi proseslərə qoşulublar. Xahiş edirəm maddi dəstək ola bilirsinizsə olun, Avropada yaşayanlar xahiş edirəm və Avropada, Amerikada, Kanada da hər kəs, hər kəs PayPal hesabı olanlar da, həmçinin bank hesabına köçürə bilənlər də həmçinin Bu WhatsApp nömrədə əlaqə yara bilərsiniz. Mən e, bütün mesajlara baxa bilmirəm. Xahiş edirəm ki, yazarkən yazın ki, "Salam, yardım etmək istəyirəm." Mən anlayım onu. Və ya hətta probleminiz varsa, yazın ki, "Salam, problemim də falan-falan-falandır." Bunu işıqlandırın. Amma birbaşa yazın hər şeyi. Mən hər salama Aleksinam yaza bilmirəm. Yazın, bilirəm, yəni mən təkəm, siz çoxsunuz. İndi 5000 izləyirsən, bunun 500-ü mənə yazsa, mən necə cavab verə biləm? Təşəkkür edirəm sizə. Görüşəcəyik sabahları da. Sağlamat qalın.